Bir namı ey qələm, sən o bir etibara yaz. Onsuz keçən həyatıma vur bir işarə yaz. Bəlkə işarədən başa düşməz o rəhmsiz. Bilsin nə gündəyəm, aç açıq aşikarə yaz. Yaz, yaz ki həsrəti elə üzmüş bu canımı, mümkündür qalmayım bu gələn növbəharə yaz. Gəlsin ki dərdiqəm eləyib bir təhər məni, gəlsin ki dözmürəm ələmi intizarə yaz. Qurbanı olduğum gözələ yaz həqiqəti, yoxdur deyən ki qarəni ağağı qarə yaz. Təsir elər bu nama ona ümid eləyək, hər gəh rəhmə gəlməsə, nə olar dübarə yaz. Bir vaxtı yazdı yarına Azərda naməni, əşrəf çəkinməsən də çəkil bir kənara yaz.